Салам, ерчесе. Мен Хаял Асадов. Яны бер блог вассын каршыздаям. Яна да Зазла биликтәй, Пазнан биликтәй. Хәгатан дә хатымыз паз булды. Анча хәлә ки пешман дә ялдыгыза. Нәгә күрә? Фотоборокка әлады бер документлар алдым. İşə salmaq istədim. Az qalmışdı ki, işə düşsün. Sadəcə akkumulyator zəif olduğu üçün avtomobil yerinə götürmək istəmədi. İnşallah akkumulyator da zəif elətdirib. Sizə işə salmağının videosunu, vlogunu paylaşacağam. Avtomobili aldığımıza həqiqətən də hamı çox sevindi. Yəni tək mən yox, abunəmdə olan hər kəs sevindi. Mənə hətta dedilər ki, uğurlar, çox qəşəng layiqdir, çox sağ olun. Sadəcə bu vlogu çəkməkdə məqsədim nədir? Avtomobildə xırda-xırda işlər var. İncəlmə videosu deyil bu. İncəlmə videosu adı ilə gələcək sizlər üçün. Sadəcə xırda nə işlər var, onları sizə göstərəcəm. Onun üçün mənə dəstəyiniz lazımdır. 10.000 abunəyə çatmalıyıq. Yenə deyirəm, statistikamda 10% abunəmdə olanlardır. Baxışa görə də 90% abunəmdə olmayanlardır. Ona görə deyirəm ki, xahiş edirəm kanalıma abunə olun aşağıdan. Videoya maksimum dərəcədə like edin və rəy bildirin. Rəyədə də onu bildirin ki, yəni avtomobilin rəngini dəyişmək istəyirəm. Bir də proyektdə nə məsləhət görərdiniz? Yəni sizin fikirləriniz də mənim üçün önəmlidir. Keçək avtomobil barəsində danışım. Avtomobil içində 1-2 motor adi bildiyimiz cihazdır. Sadəcə dəyişəcək şeyləri sizə göstərim. Misal üçün acizə deyib buranı göstər. Hə, bu əl tutmasarı dəyişəcək 100%. Nəysə, mən götürüm kameranı, özüm sizə vlog şəklində izah edeyim. Getdik. Keçək avtomobilin dəyişəcək yerlərini göstərim. Emin də buradadır. Salam qardaşım. Bir. Salam, salam. Nəysə, irəliyən videolarda da Eminlə tanış olacaqsınız. Hələ ki vaxtımız yoxdur. Emin, xahiş Nəysə, keçək. Avtomobilin bax, yan güzgüsü yoxdur. Bu bir. İkinci güzgünün şüşəsini özüm çıxartmışam. Şüşəsi, hə, deyək, buradadır. Burada düşür ya yox. Sadəcə şüşənin çərçivəsinin rezinləri olmadığı üçün çıxartmışam. Səs edirdi. Qapısı, qardaşım, kodla açılır. Bax, əl getdi belə, bu getdi belə. Gördün? Təzə aparatını belə sakitcə örtürsən ki, vəsəl. Yəni, bu qapının açılıb bağlanmağı bir qalikdə var, bir də bunda var, bir də sovetdə də, yəni. Vəsəl. Salat töküldü. Bir dənə ışığı da yandırım. Gəldik. Elə belə bunu satlığa qoymuşdu. Çoxsu mənə 2015-ci avtomobilin suallarını verirdi ki, maşının nəyi var, nəyi yoxdur, probeqi nə qədərdir. Probeqi odur ki, qardaşım, 100 dəfə sıfırlayıb bu maşın. İkincisi də ki, avtomobildə nə yoxdur. Gördünüz, bu qapı üzdükləri yoxdur. Bunlar hamısı alınıb qoyulacaq. Gəldik, gəldik, gəldik. Bax, ayaqaltı çuxolları yoxdur. Pedallar zadar hamısı var. Momo ruldur, Momo pedaldır. Şiti dəyişəsidir. Keçək əyləşək avtomobilə. Mən sizə avtomobilin salonunu göstərim. Çox pis gündədir. Buralar hamısı dəyişəcək. Tok sistemi işlənəsidir, elektrik sistemi. Əslində hər şey saz vəziyyətdədir. Sadəcə yəni o bunlar hamısı itəcək də burada, yoxa çıxacaq. Məsəl üçün belə düzləsi də hamısı. Gəldik. Burada başqa skorsu özününkidir. Orta konsol alınacaq. Çünki orta konsolu yoxdur. Burada belə bardaçok yox, bardaçok yox. Qol altımız olur. Bardaçok bu hissədədir. Varıdır bardaçoku da. Necə açılır ola bu? Hə, bardaçok da var. Biraz tozludur, üzrü sayın. Sadəcə mənə dedi ki, qardaşım, videonu paylaş. Alikantar damdır. Baxmayaraq ki, zapıdır. Burada belə baxlava salondur, dəri. Qapın üzvləri durur. Sadəcə burada əvvəl kolonka olduğu üçün indi yoxdur. Avtomobilin sahibi çıxartdı, satdı mənə. Sağ olsun. Yəni, kolonkaları çox gördü. 480 AZ-nə çıxartdı. Burada avarin işıqlar zadlar işə salınır. Siqnalımız belə var. Amma akkumulyator qoşulu olmadığı üçün siqnalı sizə göstərə bilmirəm. Keçək avtomobilin xarici görünüşünə. Kraskanı vurduq. Rəngin dəyişəcəyi qara rəng olmayacaq. Sadəcə müvəqqəti o pis görüntülər çıxsın deyə aradan qara rəngə boyadıq. Rəydə bildirin bizə avtomobili hansı rəngə boyayaq. Bəlkə elə sizin seçdiklərinizdən birini bəyəndim. Keçək arxa tərəfinə. Bilirsiniz ki, zapıda motor arxa tərəfdə olur. Burada belə turbosu var. Yaxşı zarafat edirəm. Burada turbo olmur maşında. Nə qədər komik. 1-2 motordur. Remeyin zadı hər bir şey üstündədir. Mənim velosipedimin sepi bundan güclüdür. Bu nə remeyin daha? 1-2 motor. Yanacaq filtrinə baxın. O qüdrətin maskətindəki var idi. Üçdə şəhəri bax, onlarda da eynidir bunlarla. Hamısı standart gəlir. Belə, benzin çənindəki benzin çəni burada yoxdur. Benzin çəni burada da yoxdur. Çünki benzin çəni, bax, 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 buradadır. Bu da nəzir tullanmaq üçündür. Bura qəpik zad tulluyursan ki, harasa gedəndə yol pulu çıxsın. Sonra stoplar da dəyişəcək. Stoplar 06 stopuna oxşuyur məncə, özünkü deyil. Hə, 06 stop. Gəldik bu bir stopa. Aha, bu bir stop da yoxdur. Oşumda avtomobilin əvvəlki sahibi burdan salam deyirəm yenə də. Bu zənglərimə də cavab vermir. Şəkildə gördüyümüz zapı deyil bu.
Şəkildəki tamam başqa zap idi. Mən də həvəsləndim, dedim göndər gəlsin. Bagajı da sizə göstərim. Birisi ki, bu zaplarda bagaj ön hissədə olur. Dənə bunu belə açdıq. Gördün, amortizatordur. Gəl buna bax, bagaj həcmi çox qəşəngdir. Burada da rula boyu qabaq hissədədir, o da normaldır, olmalıdır, arxada olası deyil ki. Bagaj çox güvənlidir. Nəyə görə? Bir dənə nəsə veş qoydun, avtomatik buradan düşür aşağı, yoxa çıxır. Avtomobil subaçoku da elə buradaymış ki, hər bir şey. Amma 68-ci ildən bu günə, 68-dir bu, yoxsa 98-dir, bilmirəm bunun il necədir. Yəni, bax, burası masalkası durur. Qısacası... Kanalıma abunə olun, mənə dəstək olun, maksimum like və rəy bildirin. Çünki həqiqətən də Azərbaycanda işlər eləməyə doğru gedirik. Hə, bir də bir çoxsuz yazırsınız ki, Azərbaycanda işləri sən eləmirsən. Amma işlər deyəndə ağlına gələn birinci şey nə olur? Hə, avtomobili bəzəmək olur. Hə, mən yatızırın arxasını və yaxud da perdok verdim, pasatka verdim, disklərini dəyişdim. Məndə elə deyil bayıq. Məndə tamam başqadır. İnşallah görəcək sürpriz. Sadəcə kanalıma abunə olun yetərlidir. Sağ olun, salamat qalın. Növbət dəfə görüşənədir.